Çevre'nin anım günüdür, 2 aprel. Hem gün yüzlerle uçak müharibenin şahidi olup, o uçakların birini dilinden size şiir diyeceğim. Sana müellime, benim adım uşaktır. Müharibenin ortasından yazıram sana, yalvarırım, benden danış şagirdlerine. Sözlerinle anlat beni, gözlerinle anlat beni. Ben ölürüm, yaşat beni. Legendleri mende öğret, 5 yaşım var. Burada ölen uşaklarım 3 yaşı var, 4 yaşı var, 8, 9, 10 yaşı var. Bir de sayın gülleleri, mermileri, yaraları, parçaları. Hesaplayın dağıdılar yuvaları. Burada ömür gidip çatmış 80'lere, 90'lara. Yalvarırım, sevgi öğret uşaklara. Qoy bilsinler, dövmek pisdir, söymek pisdir, kəsmək pisdir. Yaralarım çox incidir müəllimə, səbiri öğret uşaklara. Qoy bilsinler, dözmək olar şirniyatsız, oyuncaqsız. Dözmək olmur ağrılara, yaralara. Dözmək olmur itkilərə, dözmək olmur yaşamağa buralarda. De ki bir uşaq var uzaqlarda, yaxınları uzaqlarda, uşaqlığı uzaqlarda. Qıydı ona insanlar da, silahlar da, müəllimə. Qıydı ona arzular da, xəyallar da. Məndən danış oralarda. Biz ölürük, yaşad biz oralarda. Sevincimdən xəbər yoxdur, dərdim kədərim Kəlbəcər. Fəryad dolu gecələrin, dərdli səhərim Kəlbəcər. Başımızda töhmət olan, itirilmiş ismət olan, namərdlərə qismət olan, barın bəhərin Kəlbəcər. Ömrə keçdi dərd dağında, yaxınında uzağında, düşmənlərin tapdağında, talan şəhərin Kəlbəcər.